Buyur, eğleş. De görüm ne istəyirsən. Ne mənada? Başlamağın vaxtıdır. Neye? Yaxşı oynaya bilmirəm axı. Heç kim başlayanda yaxşı oynamır. İstədiyin bəlli olmalıdır. İstəklər bəllidir. Həm də çoxdur. Hansını deyim? Davam et. Yoxsa istəklərimi nəzərdə tuturdun? Fərqi yoxdur artıq. Bilmirəm. Biraz fikirləşməliyəm. Yəqin ən azından birinci bu oyunu udmaq. En azından deməli. Niye? Niyə? Niye udmaq istəyirsən? Nə bilim. Kim udmaq istəməz ki? Çox əmin danışırsan. Necə yəni? Oyundur da. Oynayırıq, kimsə udur. Başqa nə məqsəd ola bilər ki? Hər məqsədin bir mənası olmalıdır. Bu oyunun məqsədi niye udmağın olduğunu de. Sevinmək üçün. Udan həmişə sevinir. Niye? Niyə sevinir? Çünki sübut edir ki, güclü oyunçudur. Oyunu daha yaxşı bacarır. Düşünmürsən. Oyun qədim oyundur mən bilən. Kim yaradıb, necə yaranıb bəlli deyil. Çox güman ki, əsrlərlə oyun dəyişdirilib. Həm də adını dəyişdirib başqa növlərini də yaradıblar. Amma hamısının təməli eynidir, udmaqdır. Elə olmasaydı, belə heç kim oynamazdı. İnsanların hamısı udmaq istəyir. Zərrəciyin bir parçası hamının və hər şeyin necə olduğunu bilir. İnsanların belə təkəbbürlüyə malik olmaqları həmişə heyrətləndirir. Amma səni başa düşürəm. Hamıdan gözəl başa düşürəm. Şah və mat. Həm də belə sözlərdən sonra. Uddun. İndi sevinmirsən, hə? İndi nə olacaq? Təzdən başlayırıq. Mən ümumiyyətlə hər şeyi bildiyimi düşünmürəm. Həm də bu gülməli olar. Dediyindən belə çıxır ki, heç mən bu oyunun məqsədini də bilmirəm. Cəhalətə düşər olan insana ziddiyyət vəd edir. Məqsədi başa düşmək üçün siftə oynamağı öyrən.
Onda bizim işimiz uzundur ki. Başlamaq yetərlidir. Gerisi sənə qalır. Məsələ orasındadır ki, oyunu tam öyrənmək mümkünsüzdür. O qədər yollar, ehtimallar var ki, daim öyrənirsən. Demək, məqsəd də tam başa düşmək mümkünsüzdür. Hələ də düşünmürsən. Yaxşı. Deyilənə görə oyunu öyrənməyin yolu daha yaxşı bacaran adamla oynamaqdır. Amma burada da nəsə düz gəlmir. Davam et. Udmaqla öz bacarıqlarını göstərirlər. Hər zaman səndən daha yaxşı oyuncu tapmalısan ki, səni udmağa qadir olsun. Nə qədər çox udmağa başlasan, o qədər yaxşı oynadığını başa düşəcəksən. Onda deməli yenə də məsələ udmağa gəlib çıxır. Beynin yenə də təkəbbürlüyün içində qıfıllanıb. Heç nəyə başa düşmürəm. Niyə daha yaxşı oyuncuları? Çünki onların oyununa baxıb ibrət götürəcəm. Harda nə yanlışlığım var, harda nəyi səhv edirəm. Ümumiyyətlə başa düşəcəm ki, zəifliyim nədədir. Oynamağı bacarmayan necə başa düşə bilər bunları? Maraqlı sualdır. Onda belə çıxır ki, elə ən çətini öyrənməyə başlamaq imiş. Bu oyunu asan yolla başa düşmək mümkün deyil. Amma mütləq düzgün yol olmalıdır. Düzgün yolu yoxdur. Hərə öz yolunu özü tapmalıdır. Ən çətin hissənin düzgün yolu yoxdur. Çox maraqlıdır. Belə məsələlərdə adətən müəllim lazım olur. Bu düzgün yol sayıla bilməz. Hərə öz yolunu düzgün hesab edir. Məntiqlidir. Amma bütün yolları birləşdirən bir məqam var. O da təcrübədir. Demək, bəlkə istək təcrübə yığmaq olmalıdır. Müəllim də təcrübəsinə görə müəllim sayılır da. İstək də o təcrübəni görüb götürmək ola bilər. Sənə dedim axı düşün. Bir dəqiqə. Üstünlük, qalib gəlmək, güc, qalib, hər şeyi bilmək. Bax, bəlkə. Amma ya, burada da nəsə düz gəlmir. İstək öyrənməyin özü ola bilər. Şah və mat. Təəccüblü deyil. Cavabların tez-tez dəyişir. Düzdür. Cavablar dəyişirsə, bu öyrənməyin əlamətidir. Elə deyil? Demək, istəyin öyrənməkdir. Hə, elə deyərdim. Həqiqətən öyrənənin gözü açıq olur. Hər şey şübhə ilə yanaşır. Öz yoluna, təcrübəsinə belə. Bu şübhə yolu aydınlaşdırır. Təcrübəni başa düşməyə imkan verir. Onda belə çıxır ki, öyrənməyin düzgün yolu şübhə eləməkdir. Mənim düzgün yolum yəqin.
Hamının yolu özünə görə düzgündürsə. Müəllimin də kim olduğunu düşünsək, müəllim kimdir? Düzgün yolu göstərən. Amma sadəcə hamı öz yolundan danışır. Öz yolundan yox, başqasının yolundan gedirsən. Nəysə qaçırırım. Kimdənsə öyrənmək onun yolu ilə getmək demək deyil. Bilmirəm, belə olan halda kiməsə müəllim demək nə qədər düzgün çıxar. Ya da ham müəllimdir. Belə baxanda oyunun özündə kimsə öyrədir, həm də öyrənir. Hər oyun bir təcrübədir. Onda belə çıxır ki, əsl müəllim oyunun özüdür. Biz də ona şagirdlərik. Başlanğıc o zaman dərya qədər ağır olur. Məhər bu yaxşı deyil. Yolun uzun da olsa, çətin də olsa sənin öz yolundur. Düzdür, öyrənməyin biraz çətinləşir. Amma öyrəndiyini daha yaxşı başa düşürsən. Anlayırsan, dəyərləndirirsən. Çünki sənin öz həqiqətindir. Başa düşüb düşmədiyini təsdiq etmək çox qəliz məsələdir. Bilmirəm. Bəlkə də maraq ondadır. Tam başa düşdüyünü, fikirləşdiyin an oyun səni təəccübləndirir. Oyunun sonu bəlli deyil deyə həm həyəcan var, həm də təşviş. Çox maraqlıdır. Bəzən həyəcanı həm də təşviş mənasında işlədirlər. Demək, udmaq ya uduzmaq əsas məqamlardan biri olaraq qalır. Bəlkə də. Düşündükcə bu bəlkələr çoxalır. Vaxtının çoxunu oyunda keçirirsən. Çox düzgün vurğuladın, bir məqamdır. Udmaq xoşbəxtlikdir, əgər ona xoşbəxtlik demək olarsa. Əslində biz bu oyunda bir-birimizə qarşı yox, bir-birimizə öyrədərək, bir-birimizə kömək olaraq yüksəlməyimiz hardasa bir mənəviyyat daşıyır. Nə qədər hər birimiz bu oyunu yaxşı bilsək, oyun bir o qədər maraqlı və mənalı keçəcək. Demək, məqsəd də